Xocabəndin Hadrut qəsəbəsinə gedən yolun bir tərəfində işğal dövrünün vandallıq mənzərəsini görürüksə, digər tərəfində tam sürətlə, mərhələli olmaq şərti ilə Qarabağda həyatın qayıtmasına şahidlik edirik. Vətən müharibəsinin 13-cü gün işğaldan azad olan Hadrut hərbi strateji ən əsası psixoloji nöqteyi nəzərdən qarşı tərəfə əsaslı zərbə idi. Elə buna görə idi ki, onlar hər vəslə dezinformasiya yayır. Taktiki gerilənmə bəhanəsiylə təbliğat aparmağa çalışırdılar. Fakt isə faktlığında qalırdı. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hərbi sənin şəxsiyyəti döyüş bayrağın təqdimatına hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. İkinci Korps Komandiri General Mayor Bayis Mərxudarov. Azərbaycan Respublikasının Prezidenti, Cənab İlham Əliyev. Salam əskər. Bugün Qarabağın Xocavənd rayonunda Hadrutda yeni hərbi hissə açılır. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Son il ərzində Azərbaycan ərazisində bir çox yerlərdə yeni hərbi hissələr, hərbi şəhərciklər salınmışdır. Onların böyük əksəriyyəti yeni inşa edilmiş hərbi hissələrdir. Bir hissəsi isə əsaslı təmir edilmiş hərbi hissələrdir. Biz bu sahəyə çox böyük diqqət yetirirdik, çünki hərbçilərin xidmət şəraiti elə olmalıdır ki, onlar istənilən vəzifəni icra edə bilsinlər, hazırlıq üçün, məşq üçün yaxşı şərait olsun. Və ordu quruculuğu istiqamətində aparılan işlər arasında hərbi hissələrin yaradılması xüsusi yer tuturdu. Və deyə bilərəm ki, bugün Azərbaycanın bütün bölgələrində əksər hərbi hissələr bizim standartlarımıza cavab verir. Bu hərbi hissənin açılması çox böyük əhmiyyət daşıyır. Çünki işğaldan azad edilmiş ərazidə, Xocavənd rayonunda bu hərbi hissə açılır və ordumuzun sərəncamına verilir. Hərbçilərin
xidmət şəraitinin yaxşılaşdırılması ilə yanaşı, hərbçilərin məişət, mənzil problemlərinin həlli də həmişə diqqət mərkəzində idi. Bildiyiniz kimi, mənim fərmanımla 20 il qüsursuz orduda xidmət etmiş hərbçilərə dövlət tərəfindən mənzillər verilir. Və bugünə qədər 2200-dən çox hərbçi dövlət tərəfindən mənzillə təmin edilmişdir. Bu ilin sonuna qədər 130 hərbçi ailəsinə də yeni mənzillər veriləcəkdir. Yəni, ordu daim dövlət tərəfindən, prezident, ali başkomandan tərəfindən diqqətlə əhatə olunub və bu diqqət və qayğının nəticəsində bugün Azərbaycan müzəffər ordusu dünyada tanınır. Məhz müzəffər döyüş meydanında qalib gəlmiş ordu kimi. Hadrut əməliyyatı 2-ci Qarabağ müharibəsində xüsusi əhəmiyyətə malik olan bir əməliyyat idi. İlk növbədə ona görə ki, bu strateji qəsəbəni işğaldan azad etmək bizim gələcək planlarımıza əlavə dəstək verdi. Çünki əgər Hadrutu biz işğalçılardan azad etməsəydik, bizim gələcək əməliyyatlarımız daha böyük çətinliklərlə üzləşə bilərdi. Və təsadüfi deyil ki, ilk işğaldan azad edilmiş şəhər olan Cəbrayıldan sonra ikinci böyük yaşayış məntəqəsi Hadrut olmuşdur. Oktyabrın 9-unda Müzəffər Azərbaycan ordusu bu qəsəbəni işğalçılardan azad etmişdir. Və hər bir insan, burada olan hər bir insan, bax, bu dağları, bu qəsəbəni əhatə edən dağları görərkən başa düşə bilər ki, bu nə qədər böyük, çətin və şərəfli missiyaydı. Çünki mənfur düşmən 30 il ərzində bütün o vaxt işğal altında olan torpaqlarda güclü istehkamlar qurmuşdu. Bir neçə xəttdən ibarət müdafiə xətləri qurmuşdu və eyni zamanda Qarabağ və Şərqi Zəngəzur bölgəsinin təbii relyefi də düşmən üçün əlverişli idi. Çünki bu dağlarda, təpələrdə yerləşərək onlar böyük hərbi üstünlüyə malik idilər. Ona görə bizim hərbçilərimizin həm peşəkarlığı, həm fiziki gücü, mənəvi hazırlığı, vətənpərvərliyi, fədakarlığı bax, bu şərəfli qələbəmizə nail olmaq üçün bizə imkan yaratdı. Hadrut əməliyyatı əminəm ki, müasir dünya müharibələr tarixində öz layiqli yerini tutacaq. Və Ermənistan hər vəclə çalışırdı ki, Hadrutu öz nəzarəti altında saxlasın. Hətta Hadrut işğalçılardan azad olunandan bir neçə gün sonra onlar özlərinə xas olan yalanları yayaraq Hadrutun sanki onların əlində olması haqqında iftiralar uydururdular. Artıq Hadrutda Müzəffər Azərbaycan ordusu dövlət bayrağımızı qaldırmışdı. Hadrut və ətraf bütün yüksəkliklər bizim əlimizdə idi. Ermənistan öz ordusunun mənəvi, psixoloji vəziyyətini anlayaraq Hadrut haqqında yalanlar yayırdı. Onu da bildirməliyəm ki, Hadrut azad olunandan sonra Ermənistan ordusunda fərarilik halları daha geniş vüsət almışdır. Və onların özlərinin etirafına görə müharibə zamanı 10 min fərari olmuşdur. Azərbaycan ordusunda bir dənə də fərari olmamışdır. Və bizim vətənpərvərlik ruhumuz, qəhrəmanlığımız, vətənə olan bağlılığımız, fədakarlığımız bütün dünyada Azərbaycan ordusu, Azərbaycan xalqı haqqında dəqiq təsəvvür yaratdı. Göstərdi ki, biz böyük xalqıq. Göstərdi ki, biz özümüzə məxsus olan torpaqları nəyin bahasına olursa olsun azad edən xalqıq. Bugün Hadrut
əməliyyatı haqqında və bütövlükdə ikinci Qarabağ müharibəsi haqqında danışarkən ilk növbədə əziz şəhidlərimizin xatirəsini yad etməliyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Onların canı bahasına, qazilərimizin, hərbçilərimizin qanı bahasına biz tarixi ədaləti bərpa etdik, düşməni öz torpaqlarımızdan qovduq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağını ucaltdıq, tarixi ədaləti bərpa etdik və milli qürurumuzu bərpa etdik. Mən dəfələrlə işğal dövründə deyirdim ki, Azərbaycan xalqı heç vaxt işğalla barışmayacaq. Dəfələrlə deyirdim Ermənistan rəhbərlərinə ki, hələ ki gec deyil, öz xoşları ilə bizim torpaqlarımızdan çıxsınlar, rədd olsunlar. Ancaq əfsuslar olsun ki, onların uzun illər ərzində yaydıqları yalana özləri də inanmağa başlamışdır. Azərbaycan xalqı haqqında, Azərbaycan ordusu haqqında həqiqətə uyğun olmayan böhtən və uydurma xarakterli məlumatları dünyaya yayırdılar. İkinci Qarabağ müharibəsi göstərdi kim kimdir. İkinci Qarabağ müharibəsi Azərbaycan ordusunun, Azərbaycan xalqının əyilməz iradəsini göstərdi və Ermənistan ordusu bugün artıq məğlub edilmiş ordudur. Azərbaycan ordusu isə bu müzəffər ordudur. Hadrut əməliyyatından sonra bizim şərəfli missiyamız davam etdi. Hələ müharibənin başa çatmasına bir ay qalmışdır və əlbəttə ki, biz daha böyük inamla, daha böyük İradə ilə öz şərəfli missiyamızı davam etdirdik. Hadrutdan sonra 8 gün sonra Füzuli azad edildi. Füzulidən bir neçə gün sonra Zəngilan, Qubadlı və Laçın rayonunun cənub hissəsi işğalçılardan azad edildi və biz faktiki olaraq Laçın dəhlizinə çıxmışdıq və Laçın dəhlizini nəzarətdə saxlayırdıq. Artıq Ermənistan başa düşməli idi ki, onlar məğlub olacaqlar. Məğlubiyyət qaçılmazdır. Ancaq buna baxmayaraq, öz namərd əməllərindən əl çəkmədilər. Bizim dinc şəhərlərimizi uzaq mənzilli ballistik raketlərlə atəşə tutmuşlar və bunun nəticəsində yüzdən çox günahsız insan, onların arasında uşaqlar, qadınlar həlak olmuşlar. Azərbaycan ordusu isə bütün müharibə dövründə müharibə qanunlarına əməl edərək ləyaqətlə müharibəni apardı. Biz dinç əhaliyə qarşı heç vaxt müharibə aparmamışdıq və bir daha xalqımızın böyüklüyünü göstərdik. Bizim hədəflərimiz ancaq düşmənin hərbi birləşmələri və düşmənin silahları, texnikaları, silah anbarları idi. İndi azad edilmiş torpaqlara hər gələn insan erməni vəhşiliyinin şahidi olur. Bütün şəhərlər, bütün kəndlər ermənilər tərəfindən vəhşicəsinə dağıdılıb. Bunu artıq dünya görür. Ancaq baxın, Hadrut qəsəbəsinə bir dənə də dağılmış bina yoxdur. Bu nəyi göstərir? Onu göstərir ki, biz dinç əhaliyə qarşı heç və müxaribə aparmamışıq. Və bu bir daha bütün dünyaya xalqımızın yüksək mənəvi keyfiyyətini göstərir. Hadrutdan sonra Şuşaya yolumuz açıldı və Hadrut işğalçılardan azad edilməsəydi, Şuşaya gedib çatmaq daha çətin olardı. Halbuki Şuşa əməliyyatı artıq bir dastana çevrildi. Dünyanın aparıcı ölkələrinin ali hərbi məktəblərində Şuşa əməliyyatı haqqında indi müzakirələr gedir, təhlillər aparılır və bir çoxları inana bilmirlər ki, xüsusilə Şuşada olmuş insanlar inana bilmirlər ki, Azərbaycanın qəhrəman övladları yüngül silahlarla qayalara dırmaşaraq bizim mədəniyyət paytaxtımız olan, Qarabağın tacı olan Şuşanı işğalçılardan azad etdilər.
Məhz Hadrut meşələrindən keçərək, yüksək dağları aşaraq Şuşaya biz yaxınlaşmışdıq və Şuşa uğrunda gedən döyüşlər artıq heç kimə sir deyil. 44 günlük 2-ci Qarabağ müharibəsi Ermənistan ordusunun tamamilə darmadağın edilməsinə gətirib çıxardı. Bugün Ermənistan ordusu yoxdur. Və mən dəfələrlə demişəm, bir daha demək istəyirəm ki, bax burada keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin bir rayonu olan Hadrutda, Xocavənd rayonunun qəsəbəsi olan Hadrutda bunu bir də deyə bilərəm ki, Ermənistan ordusu bugün yoxdur. Və əgər Ermənistan yenidən bizim üçün təhlükə mənbəyi olmağa cəhd edərsə, onların axırı 2-ci Qarabağ müharibəsindəki kimi olacaqdır. Biz heç vaxt imkan verə bilmərik ki, xalqımıza, dövlətimizə, ərazi bütövlüyümüzə hər hansı bir təhdid yaradılsın. Ölkə hüdudlarından kənarda olsa da, əgər bu təhdidi biz görsək, heç kim bizi dayandıra bilməz. Necə ki, 44 gün ərzində nə qədər bizi dayandırmağa çalışdılar, nə qədər bizi hədələdilər, təzyiq etdilər, təhdid etdilər, heç kim bizi dayandıra bilmədi. Və mən bütün bu 44 gün ərzində deyirdim ki, heç kim bizi dayandıra bilməz, Ermənistan rəhbərliyi bizə tarix versin, nə var bizim torpağımızda rədd olur, ondan sonra biz müharibəni dayandıracaq. Və elə də etdik, sözümüzə əməl etdik. İndi də Ermənistanda əgər kimsə revanş haqqında düşünürsə, əgər kimsə düşünür ki, bir neçə ildən sonra vəziyyət dəyişəcək, nəsə baş verəcək və yenidən onların hərbi imkanı yaranacaq və onlar yenidən bizə ərazi iddiası ilə çıxış edəcəklər, bilsinlər bəri başdan. Biz heç nəyi gözləməyəcəyik, heç kim bizi dayandıra bilməz, heç nəyə baxmadan lazımlı addımlar atacaq. Bunu etmək üçün siyasi iradəmiz də var, gücümüz də var. Və Azərbaycan ordusunun gücünü bütün dünya gördü. Bütün dünya gördü ki, nə qadirdir Azərbaycanın qəhrəman evladları. Bugün Hadrutda yeni hərbi hissənin açılması bir də demək istəyirəm ki, çox əlamətdar hadisədir. Həm ona görə ki, bu bölgə strateji əhmiyyət daşıyır və Hadrutda bizim güclü, silahlı birləşməmiz bizim təhlükəsizliyimizi, ölkəmizin təhlükəsizliyini qoruyacaq. Digər tərəfdən, ona görə ki, bu azad edilmiş, keçmiş Dağlı Qarabağ Muxtar vilayətinə aid olmuş yerdə yerləşir. Və eyni zamanda bu hərbi hissənin ən böyük əhəmiyyəti ondan ibarətdir ki, biz müharibədən sonra ordu quruculuğu prosesini dayandırmamışıq və orduya ayrılan xərcləri azaltmamışıq, əksinə artırmışıq və müharibədən sonra imzalanmış yeni kontraktlar icra edilir və yeni kontraktlar əsasında artıq Azərbaycana ordumuzun təchizatı üçün ən müasir silahlar, texnikalar gətirilir. Biz bunu gizlətmirik və heç vaxt gizlətmirdik və hərbi paradlarda işğal dövründə dəfələrlə nümayiş etdirmişdik. Və həm hərbi texnikanın alınması, həm hərbi hərclərin artırılması, eyni zamanda hərbçilərin maaşlarının artırılması, bütün bunlar göz qabağındadır. Bunu göstərir ki, müharibə başa çatsa da, ordu quruculuğu prosesi dayanmayacaq. Əksinə, müharibə təcrübəsi bizə göstərdi ki, bizim güclü yerlərimiz hardadır və qüsurlarımız hardadır. Onlar çox deyildi müharibə dövründə, amma olub. Ona görə müharibə bizim üçün əvəz olunmaz təcrübə idi və müharibədən sonra həm müasir tələblərə cavab verən silah, sursat, texnikalar alınır, eyni zamanda yeni silahlı birləşmələr yaradılır. Bax, bugün Hadrutda bu hərbi hissədə
yeni hərbi birləşmənin nümayəndələri, komando qüvvələri yerləşir. Komanda briqadasının yaradılması bizim üçün yenilikdir. Və bir yox, iki yox, bir çox komanda briqadaları artıq Azərbaycanda yaradılır və bu briqadalar istənilən hərbi vəzifəni icra etməyə qadir olacaqlar. Yüksək təlim keçmiş, yüksək iradə nümayiş etdirmiş və vətən uğrunda özlərini fəda etməyə hazır olan evladlarımız bax bu briqadalarda xidmət edəcək. Və bu bizim ordu gücümüzü böyük dərəcədə artıracaq. Bir də demək istəyirəm ki, belə briqadalar çox olacaq. Minlərlə hərbçimiz bu briqadalarda xidmət edəcək və beləliklə Azərbaycan ordusu bundan sonra da öz peşəkarlığını və yüksək mənəvi ruhunu qoruyacaqdır. İşğal dövründə ermənilər bizim bütün şəhər kəndlərimizi dağıdıblar. Bizim tarixi, dini abidələrimizi dağıdıblar, təhkir ediblər. Xalqımız, ordumuz haqqında aşağılayıcı ifadələr işlədiblər. Hətta deyirdilər ki, Ermənistan yeni torpaqlar uğrunda yeni müharibəyə hazırlaşır. Deyirlər ki, erməni tankları əgər müharibə başlayarsa, Bakının küçələrində olacaq. Bütün bu təkəbbürlü ifadələr hamısı zibil yeşiyinə atıldı. Bəli, erməni tankları gəldi Bakıya, onları biz gətirdik. Və hərbi paradda, qələbə paradında onları nümayiş etdirdik. Azadlıq meydanında və bugün onlar hərbi qənimətlər parkında nümayiş etdirilir. Azərbaycan ordusunun gücü və Ermənistan ordusunun məğlubiyyəti təzahürü kimi. Və həmişə biz bundan sonra müzəffər xalq və qalib dövlət kimi yaşayacağıq. Əziz hərbçilər, mən bir daha bu hərbi hissənin açılması münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Sağ ol! Azərbaycan ordusuna yeni uğurlar arzulayıram. Sağ ol! Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır! Azərbaycan Respublikası Prezidentinin komando briqadasına döyüş bayrağının verilməsi haqqında təqdimatı. Əskəri şərəf, şücaət və şöhrət rəmzi kimi hərbi hissənin hər bir hərbi qulluqçusuna vətənə sədaqətlə xidmət etmək, öz qanını və canını belə əsirgəmədən onu mərdlik və bacarıqla müdafiə etmək, qoşunlara həvalə olunmuş xidməti döyüş tapşırıqlarını əzmlə yerinə yetirmək, doğma torpağın hər qarışını düşməndən qorumaq borcunu xatırlatmaq üçün təqdim olunur. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı, Bakı şəhəri, 1 oktyabr 2021-ci il. Cənab Azərbaycan Respublikasının Prezidenti, Komando Briqadasının komandiri, Polkovnik Sanayev, döyüş bayrağı üçün gəldi. Cənab Azərbaycan Respublikasının Prezidenti, and içirəm ki, bu müqəddəs keşikdə bir anda olsun ondan gözümü ayırmayacağım. Babalarımızın qanı vasına ucalan bu şanlı döyüş bayrağını öz canından nəziz bilib daim yüksəkliklərdə tutacağım. Ulu Öndər Heydər Əliyevin ruhunu yaşadan bu şanlı döyüş bayrağını məndən sonra sağ qala təhvil vermədən ölmək mənə haram olsun. İçdiyim bu anda sadiq qalacağımı və ehtiramı bildirmək üçün bayrağımı öpür və təhvil alıram. Komando andı. Korkun edebilmelik. Biz dağlar askeri. Yuva ettik gölleri. Yuva ettik gölleri.
Başlandıran yerleri! Başlandıran yerleri! Engelinden taşarız! Engelinden taşarız! Ocakalı dalları! Ocakalı dalları! Ellerimiz alırız! Ellerimiz alırız! Mavi kara bulutlara! Mavi kara bulutlara! Ben! Ben! Azerbaycan komandosuyum! Azerbaycan komandosuyum! Düşmanı! Düşmanı! Demir yumruğu ulaşırım! Demir yumruğu ulaşırım! Her yerden ben varım! Her yerden ben varım! Havada! Havada! Burada! Burada! Denizde! Denizde! Her zaman ve her yerde! Her zaman ve her yerde! Kim? Komando! Kim? Komando! Komando! Görmez! Kaçan! Görmez! Cenab-ı Azerbaycan Respublikası'nın prezidenti, komando brigadasının şahsiyeti, komando aldığı kabul etti. Brigada komandiri, polkovnik Elşan Salayev. Bayraktar, ardınca adımla marş! Tenteneli marşla geçit. Brigada! Düzlün! Parolun! Tenteneli marşın!
218. Komando Brigadasına döyüş bayrağının verilməsinə həsr olunmuş tədbir başa çatdı. Ali Baş Komandanın ordu quruculuğu sayəsində uğuru Azərbaycan ordusunun dünya miqyasında güclü ordular sırasında olması ilə təsdiqini tapır. Yaxın tarix sübut etdi ki, istənilən vəzifənin icrası realdır. Müasir texnika ilə təchizat, hərbi sənayin yaradılması və idxaldan müəyyən dərəcədə asılılığın azaldılması bütün bunlar məqsəd yönlü şəkildə aparılan siyasətin tərkib hissəsi idi. Vətən müharibəsində qələbənin gedişatı və uğurunun hərbi taktiki müəllifi olan Prezident İlham Əliyev müntəzəm keçirilən təlimlərdə görüş potensialının gücləndirilməsinə xüsusi diqqət ayırır. Thank you.
İndiyə də ki, ordunun döyüş qabiliyyətinin daha da artırılması, əməliyyat işləri üzrə hazırlığın gücləndirilməsi, idarə etmənin təşkilləşdirilməsi ilə bağlı birlik və birləşməyin xeyli sayda komanda qərargah təlimi keçirilib. Bu təlimlərə silahlı qüvvələrin müxtəlif qoşun birləşmələri cəlb olunub.
Azərbaycan ordusu xalqın milli düşüncəsində milli kimlik meyarı kimi çıxış edir. Azərbaycan dövlətçilik tarixində xüsusi missiyası olan Ali Başkomandanın vətən müharibəsində qələbəsi sübut etdi ki, o həm də hərbi mənada yüksək hazırlıqlı və ədalətlidir.